Bizə dəstək üçün zəhmət olmasa videonu bəyənin ki, video hər kəsin qarşısına çıxsın və videonun yorum bölməsinə Qarabağ Azərbaycandır yazmağınızı unutmayın. İran İslam Respublikasının son vaxtlar Azərbaycana münasibətdə yürütdüyü düşmənçilik siyasəti getdikcə agresiv şəkil almaqdadır. Bu barədə Azad İran YouTube kanalı sujet hazırlayıb. Belə ki, Azərbaycanla həmsərhəd bölgədə hərbi təlimlərin keçirilməsindən və Qafanda İranın baş konsulluğunun açılmasından sonra İran tərəfindən Azərbaycana qarşı açıq-aşkar təxribat xarakterli daha bir addım atılıb. Oktyabrın 21-də İran Dövlət Teleradio Təşkilatına bağlı Səhər Televiziya kanalı Azərbaycan Respublikasının ayrılmaz parçası olan Naxçıvan Muxtar Respublikasında güya İranın Naxçıvanı adlı xalq hərəkatının yarandığı barədə məlumat yayıb. Məlumatda iddia olunduğuna görə könüllü əsaslarla fəaliyyət göstərən bu qondarma hərəkatın məqsədi Naxçıvanı İrana birləşdirmək, daha dəqiqi onun İrana qaytarılmasına nail olmaqdır. Xəbərə mötəbərlik donu geyindirməkdən ötürü bir Azərbaycan jurnalistinin adından istifadə olunsa da, araşdırma göstərir ki, bu çoxdan planlaşdırılmış bir təxribatdır və son dövrlər İranın Azərbaycan əleyhinə atdığı siyasi, hərbi və diplomatik addımların bilavasitə davamıdır. Yəni, söhbət əslində İranın Azərbaycana qarşı apardığı hibrid müharibənin bir elementindən gedir. Oktyabrın əvvəlində internetdə Azərbaycan-Ermənistan məsələsi ilə əlaqədar sənəd yayılıb. Məlumata görə bu, iki ölkəyə təklif olunan sülh müqaviləsinin Amerika variantıdır. Bu barədə Ermənistanın Jam.am saytı yazır. Sayt sənədin indiyədək Ermənistan hökuməti tərəfindən təksib olunmadığını bildirir. Ermənistan hakimiyyəti tərəfindən rəsmən təksib edilməyən sənəddə deyilir. Azərbaycan hökuməti Dağlıq Qarabağ sakinlərinin hüquqları və təhlükəsizliyi ilə bağlı müzakirələr aparmaq üçün Dağlıq Qarabağın erməni etnik icması tərəfindən təyin edilmiş nümayəndə ilə işləyəcək, nümayəndə təyin edəcək. Tərəflər Dağlıq Qarabağda yaşayan milli azlıq qruplarının müdafiəsinə etimadın təmin edilməsi məqsədi ilə Azərbaycanın suverenliyinə müdaxilə etmədən mümkün beynəlxalq müşahidə statusunu nəzərdən keçirməkdə davam edəcəklər. Sayt iddia edir ki, Baş nazir Nikol Paşinyanın rəhbərlik etdiyi Ermənistan hökuməti Qarabağ prosesində iştirakdan imtina etməklə yanaşı, bu məsələni tamamilə Azərbaycanın ixtiyarına buraxır. Prosesin Azərbaycanın istədiyi kimi getdiyini bildirən məqalə müəllifi onu da iddia edir ki, gələcəkdə Qarabağdakı Rusiya sülh məramlılarını amerikalı diplomatlar əvəzləyəcək. Üstəlik, gözlənilən üçtərəfli görüşdən sonra da əsas motivi həmişə öz maraqlarının müdafiəsi olmur və olacaq Paşinyanın siyasətinin özəlliklərini nəzərə alaraq, İrəvan ABŞ və Brüsselin himayəsi altında Azərbaycanla sülh müqaviləsi bağlaya bilər. Yəni, Paşinyanın Soçi görüşündə hansı öhdəlikləri üzərinə götürə biləcəyinin heç bir önəmi yoxdur, məqalədə deyilir. Mənbə Paşinyanın bu dəfə də Rusiya lideri Vladimir Putini aldadacağını yazır. Nikol ehtiyat edir ki, Azərbaycanla münasibətlər Moskvanın təklif etdiyi model üzrə tənzimlənərsə, o zaman Rusiya üçün subyektivliyini itirəcək. Paşinyan şəxsi subyektivliyini itirməklə hakimiyyəti itirəcək. Görünür, Putindən hələ də dəstək ala bilməyib və bunun qarşısını almaq üçün Paşinyan Soçidəki üçtərəfli görüşdən sonra Brüsseldə saziş imzalaya bilər. O bilir ki, əslində 10 noyabr anlaşmasından çıxmaq və anti-Rusiya, anti-Putin siyasəti yürütmək Ermənistan üçün fəlakətli nəticələrə gətirib çıxaracaq. Amma qərbdən sığınacaq alacağına əmin olduğu üçün bu yola əl atır, məqalədə vurğulanır. Hazırda regionda güclü proseslər gedir. Qərbdən gələn müşahidəçilər Ermənistan-Azərbaycan sərhədində. İran isə sərhəddə geniş miqyaslı hərbi təlim keçirir. Bu qarışıq oyunda Əliyev Paşinyanın bütün kartlarını açdıra bildi və Putinin vasitəçiliyi ilə keçiriləcək Azərbaycan-Ermənistan-Rusiya samitinə əli dolu gedəcək. Yeni Sabah az xəbər verir ki, bu fikirləri erməni mətbuatına müsahibəsində rusiyalı politoloq Stanislav Tarasov bildirib. Moskvada hər şey tam olaraq Bakının istədiyi kimi olacaq. Putinin vasitəçiliyi ilə bir çox görüşlər keçirilmiş və bu görüşlər mühüm razılaşmaların əldə olunmasına gətirib çıxarmışdı. Amma tezliklə 10 noyabr 2020-ci il tarixli üçtərəfli sülh sazişinin imzalanmasının 2 ili tamam olacaq. Bu 2 il ərzində heç bir əhəmiyyətli iş görülməyib. Baxmayaraq ki, görüşlər, danışıqlar, elanlar olub, komissiyalar formal olaraq hazırlanıb, amma onlar da sanki dalana dirəniblər. İstənilən halda gözlənilən görüş həddən artıq qeyri-adidir. Çünki Moskva onun nailiyyətlərinin Brüssel tərəfindən özəlləşdirilməsinə başlandığı, Brüssel adlandırılan platformanın meydana çıxdığı bir vəziyyətlə üzləşib. Brüssel formatı erməni təşəbbüsüdür. İrəvanın regionda Rusiyanın nüfuzunu zəiflətmək niyyətini artıq Kreml yaxşı bilir.
Rusiyada baş tutacaq görüş Paşinyan üçün haqq hesab zamanı olacaq. Onu da qeyd edim ki, Amerikalı analitiklərin analizlərinə əsasən, Bakı və İrəvanın razılığa gəldikləri hansısa qapalı plan mövcuddur. Təfərrüat açıqlanmır. Lakin bildirilir ki, Əliyev bu danışıqlarda müəyyən dərəcədə qabaqçıl mövqedədir. Məndə belə təəssürat yaranır ki, Bakı Paşinyanı elə tələ hazırlayıb ki, oradan heç kəs çıxa bilməz, deyə o qeyd edib. Qeyd edək ki, Əliyev-Putin-Paşinyan görüşünün bu ay keçiriləcəyi gözlənilir. Azərbaycanla Türkiyə arasında dostluq və qardaşlıq bir millət, iki dövlət anlayışı ilə ən yüksək səviyyədə davam edir. Yeni Sabah az xəbər verir ki, bu barədə Türkiyə Milli Müdafiə Naziri Hulusi Akar Azərbaycanlı həmkarı Zakir Həsənovla görüşü zamanı bildirib. Ermənistanın təxribatlarından əl çəkməsi, diqqəti sülh danışıqlarına və Azərbaycanla barışıq çərçivəsində əməkdaşlığa yönəltməsi, sülh əlini tutması zəruridir. Türkiyə bugünə qədər olduğu kimi bundan sonra da Azərbaycanlı qardaşları ilə bir yumruq olacaq, deyə nazir vurğulayıb. Ermənistan rəhbərliyi Rusiya Dumasının deputatı Konstantin Zatulinin girişinə qadağa qoyulub. Bu, Nikol Paşinyanın Ermənistanda Rusiyanın 5-ci kolonuna vurulan zərbədir. Məhz Zatulin müxalifətin anti-Paşinyan koalisiyasında yer alaraq birbaşa Moskvanın təlimatı ilə müxalifətlə sıx əməkdaşlıq edirdi. Yeni Sabah az xəbər verir ki, bunu politoloq Məhəmməd Əsədullazadə qeyd edib. Politoloq bildirib ki, Zatulin anti-Azərbaycan mövqeyinə malik, Qarabağ klanına yaxın şəxs olaraq Ermənistanda müxalifətin boz kardinalıdır. Konstantin Zatulin açıq şəkildə müxalifətə dəstək verərək Nikol Paşinyanın devrilməsi istiqamətində işlər aparır və Ermənistanla Azərbaycan arasında sülh müqaviləsinin bağlanmasına qarşı çıxır. Nikol Paşinyan onun ölkəyə daxil olmasına qadağa qoyması Rusiyanın ölkə daxilində təsirini azaltmaqla yanaşı müxalifətlə koordinasiyalı fəaliyyətinə son qoymaqdır. Bu, Kremlə yaxın siyasətçilərə sanksiyalar tətbiq etməsinin başlanğıcıdır. Həmçinin Kremlə mesaj verir ki, bundan sonra ona qarşı çıxan Rusiya siyasilərini və rəsmilərini ölkə ərazisinə buraxmayacaq. Artıq Ermənistan və Rusiya əlaqələri strateji müttəfiqlikdən aşağı səviyyəyə enib. Müxalifətə dəstək verən Konstantin Zatulini Nikol Paşinyana dəstək verən ABŞ kongresmenləri əvəz edir. Bu, Rusiya üçün Cənubi Qafqazdakı dayağı Ermənistandan tərs şillədir. Görək, Moskva 200 illik hamilik etdiyi toplumdan bu şilləni udacaq yoxsa daha böyük Nikol Paşinyana vuracaq. Hadisələrin axarı göstərir ki, Yerevanın Moskvaya tərs şilləsi, Kremlin bu illər ərzində apardığı siyasətin nəticəsidir, Məhəmməd Əsədullazadə bildirib. İranın Sistan-Bəlucistan vilayətində Sepahın 3 hərbisi naməlum şəxslərlə atışmada öldürülüb. Axaras xəbər verir ki, bu barədə Sepahın Cənub-Şərqi qərargahının məlumatında deyilir. Bir neçə dəqiqə əvvəl Salman bölməsinin əməkdaşları olan Polkovnik Mehdi Molla Şahi və Bəsic əməkdaşı Cavad Keyxazaydan şəhərinin Parastar meydanında naməlum şəxslərin silahlı hücumu nəticəsində öldürülüblər deyə bildirilib. Məlumata görə Sepah hərbiçiləri işdən evə qayıdan zaman avtomobildə olan şəxslər Kalaşnikovdan onları atəşə tutub. Hadisəni törədən şəxslərin axtarışına başlanılıb. Bundan əlavə bildirilib ki, daha bir Sepah hərbiçisi İran-İraq sərhədindəki atışmada öldürülüb.